öyrənirik. 2 * -9 = -18 - 5 = -23. Deməli -23 5 nöqtəsi A nöqtəsidir. A nöqtəsi x = -9 düz xəttinə nəzərən hansı nöqtəyə keçir? A -23 5 nöqtəsinə keçir. Sonra öyrənə bilərik A 3 5. A 3 5 nöqtəsi y = x düz xəttinə nəzərən Hansı nöqtəyə keçir? Hansı nöqtəyə keçir? Burda bulan yerlə dəyişəcək olacaq 5 3 nöqtəsi və nəhayət A 3 5 nöqtəsi y bərabərdir -x düz xəttinə nəzərən hansı nöqtəyə keçəcək? Onda da A' mənfi -y -x nöqtəsinə keçəcək. -y -x nöqtəsinə keçəcək. Yerdə nə qaldı? Yerdə qaldı. Artıq heç nə. Biz yəni simmetriyaya aid bütün şeyləri dedik. Simmetriyaya aid bütün şeyləri dedik. Yerdə nəsə qaldı mı? Yox. Deməli biz koordinat nədir? Koordinat sistemində rüblər, oiq oxundan yuxarı aşağı yerləşən nöqtələr, oiq oxundan sağda solda yerləşən nöqtələr, ox oxuna görə simmetrianı sonra Yəni bunları öyrəndi. İndi gələ orta nöqtə anlayışına. Orta nöqtə anlayışına. Orta nöqtə anlayışı nədir? Bunun da koordinatlarını yanına. Məsələn, məsələn A 3 7 və B ə, və məsələn nə deyim 8 8 11 8 Səhci, yox 8 olmasın 5 11 olsun. B 5 11, A 3 7 və P 5 11 nöqtələri verilir. Deyir ki, bunların AB parçasının, bunların əmələ gətirdiyi parçanın orta nöqtəsini tap. AB-nin orta nöqtəsini tap. Orta nöqtəsini, ortasını tap. Cəhəli tapaq. AB parçasının ortasını tapmaq üçün bura A olsun. A bilirik ki 3 7 nöqtəsidir. Bura da B olsun. B də bilirik ki 5 11 nöqtəsidir. A və B-nin orta nöqtəsini tapdıyanda orta nöqtəsi olsun M. M x y. x x qraqdaşların cəminin yarısıdır. Yəni m = 3^5/2. y isə qırağa daşların cəminin yarısıdır. Yəni 7^11 / 2. 7^11 / 2. 9 burda 4 edirik də. Deməli ki orta nöqtənin koordinatları necə tapılır? Orta nöqtənin apsisini tapmaq üçün, apsisini tapmaq üçün qıraqtaçıların qıraq nöqtələrin ordinatı ilə başqasını qıraqtaçı nöqtələrin apsislərini toplayıb 2-yə bölmək lazımdır. Verilmiş nöqtənin apsisini tapmaq üçün qıraqtaçıların apsislərini toplayıb 2-yə bölürük. Verilmiş nöqtənin ordinatını tapmaq üçün qıraqtaçıların ordinatını toplayıb 2-yə bölürük. Beləliklə də AB-nin orta nöqtəsi olacaq 4 9 nöqtəsi. 4 9 nöqtəsi Bu da bizim orta nöqtə anlaşımızdır. İndi deyək ki Bağışlayın uşaqlar, kitablara baxırdım ki, bizim keçdiyimiz mövzulardan nələr qalıb? Plana baxaq uşaqlar. Koordinatı öyrəndi, koordinat sistemində rübləri öyrəndi. Ox oxundan yuxarıda aşağıda yerləşən nöqtələri öyrəndi. O ağrı oxundan sağda və solda yerləşən nöqtələri öyrəndik. Ox oxuna görə simmetriya nə öyrəndik. Orta nöqtə, parçanı e, müəyyən sıpatda bölən nöqtə və indi baxaq. Fiqurların simmetriya oxlarına baxaq. Gəli bizim planda fiqurların simmetriyası yoxdur görsünüz. Necə uzun bir mövzumuz var. Fiqurların simmetriya oxlarına baxaq. Deməli paralelogramın birincisi Paralelogramın simmetriya oxu yoxdur. Paralelogramın simmetriya oxu yoxdur. A, B, C, D. Simmetriya oxu yoxdur. Amma simmetriya mərkəzi var. Bax, bu nöqtə simmetriya mərkəzidir. Paralelogramın paralelogramın Simmetriya oxu yoxdur. İkincisi, ikincisi romb. Rombun simmetriya oxu var. Rombun simmetriya oxu var. Çünki rombun hər tərəfi bir-birinə bərabərdir. Bunun simmetriya oxu nə olacaq? Diqanalar. Diqanalar rombun simmetriya oxları olacaq. Yəni rombun 2 dənə simmetriya oxu var. 2 tənəslik simmetriya oxu var. Bu oxlar kəsişdi və ə, simmetriya mərkəzi əmələ gəldi. Rombun 2 simmetriya oxu var. Romb. Rombun 2 simmetriya oxu var və bu simmetriya oxları nə elədi? Diqonallardır. Diqonallar. Üçüncüsü Üçüncüsü nə olacaq? Düzbucaqlı olacaq uşaqlar. Düzbucaqlının düzbucaqlının yenə də 2 dənə simmetriya oxu var. A B A B. Düzbucaqlının 2 dənə simmetriya oxu var. Bu da tərəflərin ortasından keçən xətlərdir. Düzbucaqlının da 2 simmetriya oxu var. Düzbucaqlı 2 simmetriya oxu var. Bu da olacaq düzbucaqlı iki simmetriya oxu var. Nələrdir bu simmetriya oxları? Tərəflərin ortasından keçən xətlər. Tərəfləri ortalarından keçən ortalarından keçən xətlər. Tərəflərin ortalarından keçən xətlər. xətlər. İndi gəldi e, kvadratı Kvadratın ə, 4 dənə simmetriya oxu var. Niyə? Çünki kvadrat həm düzbucaqlının, həm də rombun xassələrini özündə cəmləyir. Kvadrat kvadratın bütün tərəfləri bərabərdir, bərabərdir və onun 2 dənə diaqonalı var. 2 dənə də orta xətti var, yəni ortarafların ortasından keçən xətlər. Deməli bunun 4 dənə simmetriya oxu var. Kvadratın kvadratın 4 simmetriya oxu var. O 4 simmetriya oxundan 2 dənəsi ikisi diaqonallardır. Diaqonallar qalan ikisi də qalan ikisi də ə, tərəflərin ortalarından keçən xətlərdir. Tərəflərin ortalarından keçən xətlərdir. Ortalarından keçən xətlər. Tərəflərin ortalarından keçən xətlər. Sonra gələk 5-ci. Trapeziyə, bərabər yanlı trapeziyanın bərabər yanlı trapeziyanın bir simmetriya oxu var. Baxın, bu bərabər yanlı trapeziyadır. Bu trapeziyanın yalnız bir dənə simmetriya oxu var. O da Oturacaqla ortalarından keçən xətlər bərabər yanlı trapesiyə. Müxtəlif tərəfli trapesiyanın simmetriya oxu yoxdur. Yəni digər növ trapesiyanın simmetriya oxu yoxdur. Trapesiyanın simmetriya oxu olması üçün mütləq o bərabər yanlı olmalıdır. Bərabər yanlı trapesiyanın trapesiyanın bir simmetriya oxu var. Və bu ox tərəflərin ortalarından keçən parçadır. Tərəflər, tərəflərin, tərəflərin dimiyəkdə və bu ox oturacaqların oturacaqların ortasından keçən, ortalarından keçən deyək. Ortalarından keçən xəttdir. Sonra gəldi bərabəryanlı üçbucağa. Bərabəryanlı üçbucağın Bərabər yanlı üçbucağın bir dənə simmetriya oxu var. O da oturacağa çəkilmiş təmvələn median ya da hündürlükdür. Oturacağa çəkilmiş təmvələn median ya da hündürlük bərabər yanlı trapesiyanın e, demək ki, simmetriya oxudur. Bir simmetriya oxu var. O da o da tərəfə e, oturacağa çəkilmiş Hər halda yan tərəflər bunlardırsa, deməli bu oturacaq bərabər olmayan tərəfdir. O da oturacağı çəkilmiş, oturacağı çəkilmiş hündürlükdür. Hündürlükdür. Sonra bərabər tərəfli üçbucağa baxaq. Bərabər tərəfli üçbucağın hamısı bir-birinə bərabərdir. 3 dənə simmetriya oxu var. Bərabər tərəflilə üçbucağın bərabər tərəfli üçbucağın 3 üç dənə simmetriya oxu var. 3 dənə simmetriya oxu var. Sonra hansı fiqur qaldı artıq? Çevrə qaldı. Çevrənin çevrəni Simmetriya oxu sonsuzdur. Bax, bu bizim çevrəmiz 7-ci. Çevrənin mərkəzini götürəcək və çevrənin mərkəzindən bir xətt keçirəcək. Bu diametrdir, bilirsiz ki. Bir dənə xətt çəkirə, bir dənə xətt çəkirə, bir dənə xətt çəkirə, bir dənə xətt çəkirə. Yəni sonsuz sayda burdan xətt çəkə bilərəm. Deməli, çevrənin Çevrənin sonsuz sayda simmetriya oxu var. Çevrənin sonsuz sayda simmetriya oxu var. Bu simmetriya oxları nələrdir? Diametrlərdir. Diametrlər. Bunlar da diametrlərdir. İndi biz, indi biz. Deməli Baxaq nəyə? Baxaq nəyə? Biz bunlara aid məsələlərə baxaq. Məsələn, bir neçə məsələ verə. Tutaq ki, tutaq ki, deyək ki, baxaq. Orta nöqtəyə aid məsələ vermişik. Deyək ki, A A 4 5 nöqtəsi. A 4 5 nöqtəsi verilir. A 4 5 nöqtəsinin e, deməli y bərabərdir 8 nöqtəsinə görə simmetrik olan nöqtəsini tapın. Bu nöqtəni y 8 nöqtəsinə görə simmetrik olan nöqtəsini tapın. Necə tapacağıq? Bunu tapmaq üçün y verilir deyə 1-ci koordinata dəmir, apsisə dəmir. Apsis olduğu kimi qalır. 2-ci koordinata baxaq. Necəcəyik 2-ni 8-ə vuruq, 5-i çıxasıyıq. 2-ni 8-ə vuruq, 5-i çıxasıyıq. İkide məsafə 16, 16-dan 5 çıxanda 11. A' 4 11 nöqtəsinə keçəcək. A' 4 11 nöqtəsinə keçəcək. İndi gəlin testlərimizə baxaq. Güvən nəşriyyatda olan testlərə baxaq. Deməli paralel çökmə. Hə, burada paralel çökmədən söhbət gedir. Paralel çökmənin düsturu nə olacaq? Onu da deyim. Paralel çökmənin düsturu deməli olacaq x iş tireq. Hə, düsturu verir də burada. Burda düsturu verir. X' = X + 7, Y' = Y - 7 düsturları ilə verilmişdir. Bu paralel çökürmə zamanı A(-3, 4) nöqtəsi hansı nöqtəyə keçər? Bu düsturlarda X və Y birinci nöqtələrdir, X' və Y' isə sonraçı nöqtələrdir. Sonraçı nöqtələrdir. Deməli, misalımız belədir. Misalımız belədir ki, paralel çökürmə zamanı ə misal, deməli misal yazaq bura. Paralel çökülmə zamanı x iş'(x) = x + 7 və y iş'(y) = y - 7 düsturları ilə verilmişdir bu paralel çökülmə. Deyək bu paralel çökülmə zamanı -3 nöqtəsi hansı nöyə keçəcək? Baxın burada bax bu 7 ilə Bu, e, deməli burada bax x ilə y əvvəlki nöqtədə, yəni budur. x' iştirik, y' isə sonraçı nöqtədə. Yəni x y nöqtəsi x' iştirik, y' iştirik nöqtəsinə keçir. Başqa sözləndisək, xy nöqtəsi x'in yerinə bunu yazsam x+7 nöqtəsinə, y-də nöqtəsi y-7 nöqtəsinə keçir. Gətirək yerinə qoyaq. x-3 y4 Mənfi -3 4 nöqtəsi -3/7 və 4-7 nöqtəsinə keçəcək. Yəni -3 ilə 7-ni 4, 7-dən də da 7 çıxanda -3. 4 -3 nöqtəsinə keçək. 4 -3 nöqtəsi burada A variantındadır. Düsturu verir, paralel çökürmənin düsturunu verir. Paralel çökürmə düsturunu verəndən sonra biz bilməliyik ki, burada x nədir? x'i ştirx nədir? Mən sizə onu izah elədim ki, x y-lər birinci nöqtədir. x işti y-nin iştiriyi isə ikinci nöqtədir. Yəni birinciyin çəkdiyi, paralel kəçirmə zamanı çəkdiyi nöqtədir. İndi bizə verin -3 4 nöqtəsi hansı nöqtəyə keçər? Hansı nöqtəyə keçər? Keçəcəyi nöqtənə axtarırsa, deməli bu birinci nöqtə olacaqdır. Acha hansı nöqtəyə sə çəksin. Bu birinci nöqtə olduğuna görə x-ə -3, y-ə 4 verəcəyik gətirib yerinə qoyaq -3/7 4-7 bu da 4 -3 nöqtəsi olacaq. Buna oxşayan başqa bir misal da həll eləyə, yenə də yazaq misal. Burada da deyir ki, e, burada da deyir ki, paralel çökürmədə, paralel çökürmədə A(3,2) nöqtəsi B(2,3) nöqtəsinə keçirsə Bəs onda C 3 1 nöqtəsi hansı nöqtəyə keçər? A 3 2 nöqtəsi B 2 3 nöqtəsinə keçirsə, C 3 1 nöqtəsi hansı nöqtəyə keçər? Baxın, bayaqçı misalda düsturu verirdi, nöqtəni soruşurdu. İndi isə nöqtələri verir, düsturu soruşur. Yəni biz burada düsturu birinci tapbalıq ki, bu nöqtə də hansı nöqtəyə keçəcəyini hesablaya bilək. A-nın apsisi 3-dür, B-nin apsisi 2-dir. Deməli apsisdən 1 çıxmışam. Deməli apsisdən 1 çıxmışam. Belə yazaq, qara ilə yazaq burdan. 3 - 1. A-nın ordinatı 2-dir, B-nin ordinatı 3-dür. Deməli ordinatın üstünə 1 gəlmişəm. Yəni 2-nin üstə 1 gəlmişəm. Deməli ki burada əgər mən A-nın koordinatlarını x ilə y ilə işarə eləsəm, x y Burda olacaq x-1 y+1 x-1 y+1 olacaq. Düsturu tapdıq. x-1 y+1. İndi burada da C-nin koordinatlarına x y işarə eləsəm x-1 x-1, yəni 3-1 eləyəcək 2. y+1, yəni 1+1 olacaq 2. Deməli ki C nöqtəsi 2 2 nöqtəsinə keçəcək. İki nöqtəsi burda B variantındadır. B variantındadır. Bundan başqa bu mövzuda biz həm də ə, məsafəni iki nöqtə arasındakı məsafəni tapmaq düsturunu da gərək ki, öyrənə. İki nöqtəsi məsafəni tapmaq düsturu. Tutaq ki, bizə A(x, y) nöqtəsi verilib. Bir dənə də M(a, b) nöqtəsi verilib. Bu iki nöqtə arasındakı məsafə düsturunu hesablaq gəlin. AM = kök altında absislər fərqi, yəni a - x, absislər fərqi. a - x-in kvadratı üstəcə ordinatlar fərqi, b - y kvadratı. b - y kvadrat. Absislər fərqi + ordinatlar fərqi. Bu iki nöqtə arasındakı məsafənin hesablanma düsturudur. İndi bizə güvənli e, əhliyyətin 10-cu sinif testində məndə uşaqlar köhnə nəşriyatdır. Mən yəni güvən nəşriyatın misallarını təzə kitabdan, qələmandan başlayıb eləyəcəm. Bu dərs məqsədim sizə bu mövzunun düsturlarını və nəzəri hissələrini öyrətməkdir. Ona görə də hal-hazırda mən sizə sadəcə nümunə verirəm. Yəni güvən nəşriyatın özünü işləmirəm. Sadəcə nümunə verirəm ki, siz düsturları başa düşəcəyisiz. İndi burada, yəni kitabın e, özünü inşallah gələn dərsimizdən həll edəcəyik. Bir dərs nəzəriyyə verəcəm, nəzəriyyəni izah edəcəm misallarına. Bir dərsdə testlərə başlayıb testlərimizi izah eləyərik. İndi uşaqlar, bizə deyir ki, bizə deyir ki, bu testdə belə bir sual var. A -1 1 A -1 1 və B(5, 9). Nöqtələri arasındakı məsafəni tap. Gəlin tapaq. AB = kök altında absislər fərqi, yəni 5-dən -1 çıxacam. 5 - (-1) kvadrat. Üstəkil ordinatlar fərqi 9-dan 1 çıxacam. 9 - 1-in kvadratı. Bərabərdir. Burada çıx mənfi üstə gəldi deməkdir. Yəni bu 5 üstə gəl 1 deməkdir. 5 ilə 1-i 6 altı eləyir. 6-nın kvadratı 36 eləyir. 9-dan 1 çıxanda 8, səhci, 8-in kvadratı 64 eləyir. 36-nı da 64-ü 100 eləyir və kök altı 100-dən də 10 çıxır. Beləliklə də hesabladıq ki, AB məsafəsi 10-dur. Sonra bizə belə bir sual verir. Deyilir ki, Deyilir ki ucuları A 1 7 və B 5 3 nöqtələri olan AB parçasının orta nöqtəsini tap. Orta nöqtə. Deməli AB parçası verilir. AB parçasının orta nöqtəsini tapmağı bizdən soruşur. Orta nöqtənin koordinatları belə tapılır. Orta nöqtənin x-i bərabərdir. Bunların apsislərini toplayıb 2-yə böləcəm. 1 ilə 5-i toplayıb 2-yə böləcəm. 1 + 5/2, 6-nı 2-yə böləndə 3. Ordinatı isə ordinatları toplayıb 3-ə böləcəm. 7 ilə 3-ü toplayacam, 2-yə böləcəm. 7 + 3/2, onu 2-yə böləndə 5 eləyirik. Deməli orta nöqtənin koordinatları 3 5 nöqtəsidir. Bunu belə təsvir eləyə bilərik. Belə təsvir eləyə bilərik. Deməli A 1.7 nöqtəsi və B 5 3 nöqtəsi verilib. Orta nöqtə C(x,y) olsun. Bu orta nöqtənin koordinatları x-i nəyə bərabərdir? A-nı B-nin apsisləri cəminin yarısına. 1-nə 5-i 6, 6-nı 2-yə böldük, 3. x oldu 3. y-i nəyə bərabərdir? Ordinatlar cəminin yarısına. Yəni 7-ni 3-ü topladıq 10, 2-yə böldük 5. Deməli C 35 nöqtəsi olacaq. C 35 nöqtəsi olacaq. Bugünkü dərsimiz, bugünkü dərsimiz uşaqlar, bu qədərdir. Biz bu gün nələri öyrəndi, indi onları təzədən sistemləşdirəy, sistemləşdirəy. Və gələn dərsimizə də mövzuları aydınlaşdıraq. Biz hələ bu mövzunu tam eləyib bitirməməmişik uşaqlar sadəcə vaxt uzun çəkir deyə görürəm ki vaxt uzun çəkir və bunun hamısını tam eləyi qutarmaq üçün bizə peylə zaman lazımdır. Ona görə də ona görə də gəlin bu günkü dərsimizi sistemləşdirək, yekunlaşdıraq, qalanını da gələndərs izah eləyəcəm. Biz də birinci də nəyə baxdıq? Axın uşaqlar. Bu gün biz nə öyrəndik? Koordinatlar mövzusu. Öyrəndik ki koordinat nə deməkdir? Birinci öyrəndik ki Bu gün biz birinci öyrəndik ki koordinat nə deməkdir? Bir ölçülü koordinat sistemi var, iki ölçülü koordinat sistemi var, üç ölçülü koordinat sistemi var. Bir ölçülü koordinat sistemi sadəcə bir oxdan ibarətdir. İki ölçülü koordinat sistemi iki oxdan, üç ölçülü koordinat sistemi isə üç oxdan ibarətdir. Bir ox absis oxudur, yəni x ilə, oxla işarə olunur. Buna absis deyirlər. İki ox absis və ordinat oxudur. Artıq bura ikinci koordinat da daxil olur, ordinat oxu, yəni oy oxu. Buna ordinat deyirlər. 3 oxu isə absis oxu, ordinat oxu və aplikat oxudur. Üçüncü ox da daxil olur, o z oxu. Buna da aplikat deyirlər. Mən bunları burada da yazmışam. Absis ox oxudur, ordinat oy oxudur, aplikat oz oxudur. Absis x-dir, ordinat y-dir, aplikat da 3-dür. E bağışlayın z-dir. <coughs> absis birinci koordinatdır. Yəni birinci yazılandır. Baxın, birinci. Bax burada apsis 5-dir. Ordinat ikinci koordinatdır. Yəni burada ordinat 3-dür. Applikat də üçüncü koordinat, burada applikat 4-dür. Birinci biz öyrəndik koordinatın nə olduğunu. Gəlin yazaq plan. Birinci koordinat nədir? Öyrəndik ki, koordinat nöqtənin oxlar üzərindəki kölçəsidir. Koordinat nöqtənin oxlar üzərindəki kölçəsidir, yəni proyeksiyasıdır. Koordinat proyeksiyasıdır. Nöqtənin oxlar üzərindəki proyeksiyasıdır. Sonra gəldik, e, deməli, 2 ölçülü koordinat sistemində e, rüblərə gəldik. 1-ci rüb, 2-ci rüb, 3-cü rüb, 4-cü rüb. Hər bir rübdə götürülən nöqtələrin koordinatlarının işarələrini öyrəndi. 1-ci ülubdə hər iki koordinat müsbətdir. 2-ci ülubdə 1-ci koordinat mənfi, 2-ncisi müsbətdir. 3-cü ülubdə hər iki koordinat mənfidir artıq. Və 4-cü ülubdə 1-ci koordinat müsbət, 2-ci koordinat mənfidir. 1-ci ülubdə x və y müsbət, 2-ci ülubdə x mənfi, y müsbətdir, 3-cü ülubdə x və y mənfi, 4-cü ülubdə x müsbət, y mənfidir. Deməli rüblər rüblərdə koordinatların işarələri koordinatların işarələri rüblərdə koordinatların işarələrini öyrəndi. Sonra nə öyrəndi? Bir dəyəcə bunu öyrənməmişdi. Bunu da öyrənmədi. Aha. Ə, sonra bulara aid nümunələr öyrəndi. Aşağıdakı nöqtələrdən hansı 1-cü bügün nöqtəsidir, hansı 2-ci bügün, hansı 3-cü bügün və s. yəni buna aid nümunədə işlədi, nümunədə işlədi. Nümunə işləyəndən sonra keçdi. Hansı nöqtə apsis oxundan yuxarıda yerləşir? Hansı nöqtə apsis oxuna aşağıda x nöqtə ordinat oxundan sağda və ya solda yerləşir. Bunları öyrəndik. Üçüncüsü absis oxundan yuxarı və yuxarı və aşağıda yerləşmə. Aşağıda yerləşmə. Ordinat oxundan ordinat oxundan sağda və solda yerləşmə sağda və solda yerləşmə. Deməli, dedik ki, absis oxundan yuxarıda yerləşən nöqtələrin absis oxundan yuxarıda yerləşən nöqtələrin ordinatları müsbətdir, aşağıda yerləşən nöqtələrin ordinatları mənfidir. Ordinat oxundan sağda yerləşən nöqtələrin absisləri müsbətdir, solda yerləşən nöqtələrin isə absisləri mənfidir. Bunu da öyrəndik. Sonra rüblərdə yox, artıq oxların öz üzərində yerləşən yerləşmələrə baxdıq. Dedik ki, apsis oxu üzərinə yerləşən nöqtələrin ordinatı 0'dır. Orna da oxu üzərinə yerləşən nöqtələrin isə apsisləri 0'dır. Biraz bir-birinə oxşardır deyə adamın beyni qarışır. Yaxın cinsin də beyniniz qarışar burada. Amma bunu yadda saxlamağın yolları var, uşaqlar. Yadda saxlamağın yolları odur ki, Bunu oxuyarkən şəklini çəkmək lazımdır. Məsələn, bax mən bir dənəsinin şəklini burada çəkəcəm. Yəni şəklini çəksəniz, şəklini hər dəfə çəksəniz, tez-tez çəksəniz yadınızda qalacaq üçün içinizdə təsəvvür formalaşacaq. Baxın. Bax. Bu bir koordinat sistemi olsun. Bu y oxudur, bu da x oxudur. Bu da 0 nöqtəsidir. Hansı nöqtə ordina oxundan solda yerləşir? Artıq görürsünüz ki, bu ordina oxudur. Ordinat oxundan sol tərəfdə yerləşən nöqtənin apsisinə baxın. Hər halda solda olduğuna görə apsis mənfi olacaq. Sağda olsa apsis müsbət olacaq. Vəssalam. Deməli, ordinat oxundan solda yerləşən nöqtənin apsisi mənfidir. Deməli, birinci kornəyə yani x-i mənfi olanı seçəcəm. Bax bu. Y-nə istəyirsinizsə x-i mənfi olanı seçəcəm. Ordinat oxundan sağdadırsa apsis müsbətdir. Sağda deyəndə də Absisə müsbət olanı seçəcəm. Yəni x-i müsbət. Absis oxundan yuxarıda olan deyirsə, absis oxundan yuxarıda olan nöqtənin ordinatı müsbətdir. Absis oxundan yuxarıda olan nöqtənin ordinatı, yəni y-i müsbətdir. y-i müsbət olanı seçəcəm. Aşağıda olan isə y-i mənfidir, mənfidir. y-i mənfi olanı seçəcəm. Yəni bu şəkli çəksəniz, o deyə qə məsələni həll edib tapa bilərsiniz. Ya da saxlama yollarında deyirəm sizə. Bax, apsis oxu üzərində. Apsis oxu üzərindədirsə artıq bu. Deməli bunun ordinatı yoxdur da, çünki bu apsis oxu üzərindədir. Və ya oxda da üzəndirsə, deməli bunun apsisi yoxdur da, çünki bu ordinat oxu üzərindədir. Əgər bunun apsisi də olsaydı, bu ox üzərində olmaz idi, ancaq bir rübdə olardı. Ya bu birinci rüb, ya ikinci rüb, ya üçüncü rüb, ya dördüncü rübdə, hansısa bir rübdə olardı. Amma ə apsisi yoxdur deyə, yaxının apsisi yoxdur deyə, ordinat oxu üzərində yerləşməyə məcbur olur. Bax, burada yerləşməyə məcbur olur. Və vaxt da bunun ordinatı yoxdur deyə apsis oxu üzərində yerləşməyə məcbur olub. Daha çıxa bilmir. Yəni, eee, yola çıxa bilmir. Ancaq öz qızığındadır. Və ə, bundan sonra keçdik nəyə? 4-cü. Deməli, apsis apsis və ordinat oxlarının üzərinə yerləşmədir. Apsis və ordinat oxlarının üzərində yerləşmə. Üzərində yerləşmə. Ondan sonra çeşdi simmetriyə, simmetriyə. Dedi ki, nəyə nəzərən simmetrikdir desə, nəyə nəzərən simmetrikdir desə. Onda o sabit qalacaq. E, digərləri fərqlənəcək. Məsələn, 3 5 nöqtəsinə nəzərən simmetrikdirsə, dəyər bu yox. Bu olmayacaq. Simmetriyamız harda qaldı bəs bizim? Ki əvvəlcə 2 dənə simmetriyadan söhbət gedirdi burada. Yaxın çirə. Ha, burada. Buradadır. Bax bu. Deməli Nöqtələrdən hansı ox oxuna nəzərən simmetrikdir? Nəyə nəzərən simmetrikdirsə, o sabit qalacaq. Ox oxuna nəzərən isə deməli x sabit qalacaq, digəri işarəcə dəyişəcək. Baxın, 2 5 nöqtəsi 3 -5 nöqtəsinə keçdi. X-lər sabit qaldı, dəyişmədi, amma y-lər işarəcə dəyişdi. Və ya hoxda o oxa nəzərəndirsə